keçək Avroliqaya, çünki Neftçi komandası, ölkəmizin Neftçi komandasını çətin bir sınav gözləyir Partizanla. Tofiq Bəhrəmov adına Respublika stadionunda keçiriləcək qarşılaşma Neftçi Partizanla ilk oyunda uğurlu nəticə göstərib, heç kimin gözləmədiyi halda səfərdən xal gətirməyi bacarmışdı. Davam edəcəkmi, yoxsa səncə bu qədər bəsdir artıq? Yəni Erik Ramos Neftçinin əsas dayaq yarım müdafiəçisi bu oyunda çıxış etməyəcək. Cəzalıdır. Hı-hı. Yəni sarı kart cəzasıdır. Amma bu itkiyə baxmayaraq Cavid İmamverdiyev artıq sıralara qayıdıb. Neftçinin oyununda artıq Sumqayıtlı oyunda da ilk oyunda hesab fərqləndi. Çox görsənir ki, bu oyunda da Cavid İmamverdiyev çıxış edəcək. Bu oyunda Neftçi Partizan oyununda bu artıq qrupun demək olar nəticə baxımından elə də əhəmiyyətli bir maç deyil. Əsasən Rubin Inter artıq qrupdan növbəti mərhələyə çıxıblar iki klub da. Artıq burada 3-cü yer uğrunda mübarizə gedəcək. Buna baxanda da artıq yəni bu Neftçi ilə Partizan ikisi də eyni gücdə olan bir klublardır. Yəni mən də bu Neftçinin öz meydançasında çıxış etməsinə etdiyinə görə mən bir balaca cüzi üstünlük Neftçi tərəfdədir. Artıq öz meydançasında çıxış etdiyinə görə. Yəni mən də bir Azərbaycanlı kimi mənim üçün fərqi yoxdur. Neftçi, Xəzər, Lənkəran, Bakı hamısı bizim Azərbaycanın adı ilə çıxış edir. Fərqi yoxdur biz Lənkəranlıyıq, Bakıdanıyıq və yaxud Qəbələdən, ona heç bir fərqi yoxdur. Mən də bir Azərbaycan azərkeşi kimi mən də bu oyunda Neftçi azərkeşlik edəcəm və Neftçidən mən bu oyunda qələbə gözləyirəm. Əsl sağlam yanaşma biz də təbii ki Neftçiyə uğurlu oyun arzulayırıq. Qrup mərhələsinə düşməklə bir ölkəmizin adına bir tarix yazdı. Ümid eləyirəm ki bu dəfə də ilk qələbəni qazanaraq bir tarix yazacaq. Biz artıq yekunlaşdırırıq. Son olaraq mən Əhəd Dadaşov adlı tamaşaçının da fikirlərini oxuyum. Mən sizin verilişinizi çox bəyənirəm və bu gün Chelsea Juventus oyununda Chelsea-nin böyük hesabla qələbə qazanmasına inanıram. Belə bir fikirdə səsləndirib. Sizin də fikirləriniz varsa yaza bilərsiniz. Həmçinin bizim səhifəmizə üzv olun. Fərq etməz veriliş vaxtı və yaxud da verilişdən kənar müddətdə yazdığınız bütün ismarışlara cavab veriləcək.